Biz Qarabağı yenidən tikirik, yenidən qururuq. Dövlət büdcəsini istənilən halda biz ora yönəltməyə məcburuq və borçluyuq. Və bu da hər birimizin bir vətəndaşlıq borcumuzdur. İndi tutaq ki, qazın qiymətində 1 qəpli, 2 qəpli bir artım varsa ya işığın qiymətində 1 qəpli, 2 qəpli bir artım varsa biz bunları da bir böyük bir ajiyataja da çevirməlidir. Təəssüf olsun ki, sosial şəbəkələrdə bundan da istifadə edənlər var. Amma bundan əvvəlki artımlar da olubdur. Həyatımızda bir pisləşmə olmayıb ki, xeyir olmayıbdır. Düzdür, koronavirus pandemiyası bizim iqtisadi fəallığımızı xeyli aşağı saldı. Bütün dünyada bu proses getdi. Amma yavaş-yavaş yəqin pandemiya anda biz öhdəsindən gələcəyik. Bütün dünyada olduğu kimi bu proses də bir sona gəlib çatacaq. Ondan sonra bizim olduqca böyük iqtisadi potensialımız var. Qeyri neft sektorunun inkişafı ilə əlaqədar layihələr var və cənab prezidentin də Azərbaycanın 2030-cu ilə qədər inkişaf konsepsiyası təsdiq olunubdur və hesab edirəm ki, gələcək illərimiz, günlərimiz daha firavan olacaqdır.